Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Parad! Hürra! Bugün 9 may Qələbə bayramıdır. Bu bayram münasibətilə Rusiya təntənəli parad keçirdi və bütün dünyanın gözü bugün qırmızı meydanda Moskvada idi. Paradda diqqət çəkən məqamlardan biri də Vladimir Putinin çıxışı idi. Belə ki, o çıxışı zamanı bu fikirləri səsləndirdi. Stat, mən indi silahlı qüvvələrimizə və Donbas silahlarına müraciət edirəm. Siz vətən uğrunda onun gələcəyi üçün vuruşursunuz ki, 2-ci Dünya müharibəsinin dərslərini heç kim unutmasın. Dünyada cəllatlara, cəzaçılara və nasistlərə yer olmasın. NATO ölkələri bizi eşitmək istəmədilər. Bu isə o deməkdir ki, onların əslində tamam başqa planları var idi və biz bunu gördük. Açıq desək, Donbasda növbəti cəza əməliyyatına, tarixi torpaqlarımıza, o cümlədən Qırıma təcavüzə hazırlıq gedirdi. Statın sonu. Bugün eyni zamanda Ukraynada da 9 may Qələbə günü qeyd edilib. Bayram münasibəti ilə Vladimir Zelenski xalqına müraciət edib. Ukrayna lideri bildirib ki, Ukraynalılar övladlarının azadlığı üçün vuruşub. 2-ci Dünya müharibəsində 8 milyondan artıq Ukraynalı həlak olub. Daha sonra o bildirib ki, tezliklə Ukraynada 2 Qələbə günü olacaq. Zelenski Rusiya-Ukrayna müharibəsində iki ordunun deyil, iki fərqli dünya görüşünün üz-üzə gəldiyini bildirib. O deyib ki, düşmən dinifikasiya sözünün şans qazanması üçün Ukraynanın 9 may günündən imtina edəcəyinə ümid bəsləyirdi. Ancaq gec ya da tez Ukrayna qalib gələcək və bütün Ukrayna ərazisi işğaldan azad olunacaq. Bazar günü Vaşinqton Rusiyaya qarşı xidmətlər müdafiə sənayesi və Kremlin təbliğat maşını sayəsində yeni sanksiyalar paketini açıqlayıb. Sanksiyalar paketi G7 ölkələrinin liderlərinin həmrəlik əlaməti olaraq Ukrayna Prezidenti Vladimir Zelenski ilə virtual summit keçirilməsindən sonra qəbul olunub. Tətbiq olunacaq sanksiyalar isə bunlardır. Putinin müharibəsini dəstəkləyən Kreml yönümlü Kivlərə zərbə, Putinin müharibəsini maliyyələşdirməyə və sanksiyalardan yayınmaq kömək edən xidmətlərin qadağan edilməsi, sənaye mühərrikləri, buldozerlər və Rusiyanın müdafiə zavodlarında istifadə oluna biləcək digər predmetlərin ixracının qadağan edilməsi, Rusiya və Belarusun daha 2600 vətəndaşı, cümlədən hərbiçilər, Sberbank və Gazprombank rəhbərləri üçün viza məhdudiyyətləri. ABŞ Ukraynaya 33 milyard dollar yardım ayıracaq. Bu barədə məlumatı ABŞ Konqresi Nümayəndələr Palatasının spikeri Nancy Pelosi verib. O deyib ki, Konqres Ukraynaya veriləcək yardımı tez bir zamanda təsdiqləməyə çalışacaq. Nancy daha sonra deyib ki, Ukrayna xalqının rəhbərlik etdiyi demokratiya uğrunda mübarizəyə dəstək verilir və Amerikalı siyasətçilər Ukrayna prezidentinin strategiyasına hörmətlə yanaşır və onlar daha çox silah verilməsi və Rusiya Federasiyasına qarşı yeni sanksiyaların tətbiqi zəruriyyətini dəstəkləyirlər. Rusiyanın Polşadakı səfiri Sergey Andreyev hücuma məruz qalıb. Belə ki, o, Polşadakı sovet əsgərinin qəbirstanlığına gül qoymağa gedərkən, yerli sakinlər ona hücum edib. Məlumata görə, sakinlər diplomata əklil qoymağa icazə verməyiblər və onun üzərinə qırmızı boya ataraq, simvolik olaraq onu qana boyuyublar. Yerli medyaların verdiyi məlumata görə, hücuma məruz qalan təkcə diplomat olmayıb, eyni zamanda onu müşahidə edən həyat yoldaşı və bir qrup diplomat da qırmızı boyaya boyanıblar. Hadisə yerinə polis və hüquq mühafizə orqanlarının əməkdaşları gəlib və onları mühasirəyə alaraq avtomobilə minməsinə kömək ediblər. Görüntülər sosial şəbəkədə yayılıb və geniş müzakirələrə səbəb olub. Rusiya Suriyadakı hərbi birləşmələrini Ukraynaya yollamağa hazırlaşır. Ukraynaya göndəriləcək canlı qüvvə və texnika hazırda Suriyada 3 aerodromda cəmləşdirilib. Rusiya Müdafiə Nazirliyi hərbiçilərinin çıxarıldığı hərbi bazaları isə İran İslam İnqilabı Keşikçiləri Korpusuna və Livandakı Hizbullahın Suriyadakı bölmələrinə təhvil verəcək.
Dünən mayın 8-də gecə saatlarında jurnalist Aytən Məmmədovaya bıçaqla hücum olub. Bu barədə jurnalist özü məlumat verib. O deyib ki, axşam saat 12 radələrində taksidən düşüb yaşadığı binaya daxil olub. Liftə minərkən onunla birgə orta yaşlı kişi liftə daxil olub. Daha sonra bıçağı onun boğazına dayayaraq onu məhkəmə işinə görə hədələyib və yazmamasını tələb edib. Daha sonra jurnalistin qızının ünvanına ağır pis ifadələr işlədib. Jurnalist bildirib ki, qızı ilə bağlı təhdid olunmağı onu göstərir ki, bu onun peşə fəaliyyəti ilə bağlıdır. Məsələyə münasibət bildirən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov deyib ki, məsələ nəzarətdədir və Aytən Məmmədovanın ifadəsi alınıb araşdırma aparılır. Xatırladaq ki, jurnalist Aytən Məmmədova məhkəmələrdən hazırladığı reportajları ilə tanınır və o son zamanlar İlkin Süleymanovla bağlı məhkəmə işini işıqlandırır. Gürcistanın ex-prezidenti Mikhail Saakashvili'nin sağlık durumu ağırlaşıb. Gürcistan mediasının verdiği məlumata görə ex-prezident Rustavi şəhərində saxlandığı 12 sayılı cəza çəkmə müəssisəsindən Tbilisi'deki Respublika xəstəxanasına köçürülüb. Ex-prezidentin yaxınlarının verdiği məlumata görə Saakashvili çətinliklə yeriyir və durumu olduqca ağırdır. Bununla bağlı yaxınları siyasətçinin müalicəsi üçün xaricə göndərilməsini tələb edirlər. Bu tələblə bağlı Gürcistanın bir neçə iri şəhərində Tbilisi'de, Batumi'de ve Rustavi'de aksiyalar keçirilib. Ve sonda mayın 10-na gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Lakin gündüz saatlarında bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir və cənub küləyi əsəcək. Havanın temperaturu isə Bakıda və Abşeron yarımadasında gecə 11-13, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 70-75% olacaq. Azərbaycanın bəzi rayonlarında isə sabah şimşək çaxacaq, arabir yağış yağacaq. Ayrı-ayrı yerlərdə intensiv xarakterli olacaq. Dolu düşəcək, yüksək təhlükə ərazilərə isə qar yağacağı ehtimalı var. Havanın temperaturu gecə 8-12, gündüz 14-18, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 5-9 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.